etibar vəzifələrdən biri de bir ay müddətində kütləvi tədbirlərin təxirə salınması, dövlət və özəl sektorlarda çalışan vətəndaşlar üçün xüsusi qaydaların elan olunması tələb olunur. Koronavirusla mübarizə dövründə rəsmi və dəqiq xəbərlərə istinad etmək təhlükəsizliyimiz üçün önəmlidir. Belə olan halda informasiya təhlükəsizliyinə əməl olunması vacib. Sən niyə məktəbə gəlməmişsin? Məktəb yoxdur. Bağlayıblar koronavirusa görə. Keyfdir. Mən çıxıram çölə. Ay bala, çölə çıxanda maska tax. Özünü qoru koronavirusdan. Nə koronavirus? Bəlkə bir çölə çıxanda ayaqqaza taxıb. Mən də çölə çıxanda maska taxmayacağam. Özündən hoqqa çıxartma. Bir o kalmıştı ki, çölə maskasız çıxasa. Keçer günahımızdan.
Allah bizi saxlasın hələ sabahımızdan. Allah bizim Allahdır keçər günahımızdan. Allah bizi saxlasın hələ sabahımızdan. Bizdə bu sifətdir, nə sifətdir belə qardaş? Bir zərrə dəyişməz, niyə ildən ilə qardaş? Bir razı qalan varmı bugünkü işimizdən? Gəl söhbət açaq şanlı gözəl keçmişimizdən. Ağız dolusuyu gör nə qədər dastanımız var. Qarpız dolusuyu gör nə qədər bostanımız var. Koroğlulara söz qoşub aşıq dilə gəlsin. Top nədir, tüfəy nədir, mizrab ələ gəlsin.